Hər kəsə salamlar. Bu gün sizə Azərbaycan dəmir yolları haqqında danışacağam. Demək, Azərbaycan dəmir yolları platformalara keçid və qatarlara minik qaydalarını yenilədi. Platformalar yalnız biletə olan sərnişinlər keçə bilər. Yola salan şəxslərin platformalara keçidinə icazə verilmir. Qatarlara minik səfərdən 1 saat əvvəl başlayacaq. Qatarın yola düşməsinə 5 dəqiqə qalmış minik dayandırılacaqdır. Sərnişinlərin əl yükünün qatara qədər daşınması üçün vağzalda ödənişsiz arabalar var. Üzərində şəxsiyyət təsdiq edən və sənədin əsli olmayan və ya sənədin vaxtı bitmiş sərnişinlər qatarlara buraxılmır. Sərnişin qatara minik zamanı şəxsiyyətini təsdiq edən hər hansı bir sənədin əslini təsdiq edə bilər. Hər kəsə uğurlar. Xoş istirahət.